20 yanvar hadisələrinin 31-ci il dönümü ilə əlaqədar bugün səhər saatlarından etibarən Azərbaycan xalqı Şəhidlər xiyabanına üst tutaraq Azərbaycanın ərazi bütövlüyü və azadlığı uğrunda canlarından keçən şəhidlərin məzarlarını ziyarət etdilər. İlk dəfədir ki, biz qələbədən, bütövlükdən, suveren haqlarımızın bərpasından, Qarabağa qovuşmağımızdan çıxış eləyirik. Məncə Şəhidlər xiyabanında uyuyan bütün bu igid insanlarımızın, bu cəsur insanlarımızın ruhu sevinir. Ona görə də millətimizin başı ucu olsun. Bu bizim qəhrəmanlıq səlnaməmizdir. Mən bir şəhid qardaş kimi tək eşyam sahibi yox. Bütün şəhidlər mənim qardaşımdır. Bütün şəhidlərin ruhu qarşısında böyük ehtiramla baş əyirəm. Bu gün də 20 yanvar günü gəldi şəhid qardaşlarımızı ziyarət etməyə. Bu bizim borcumuzdur. Saat 12:00-da 20 yanvar faciəsinin 31-ci il dönümü münasibəti ilə əlaqədar ölkə ərazisində bir dəqiqəlik sükut oldu. Bakı Dəniz Limanına yan alan gəmilər və paytaxt yollarında hərəkət edən avtomobillər səs siqnalları verdi. Azərbaycan xalqının başına gətirilən faciəni hər kəs andı. Fəxarətlə gəlmişik, qürur hissi ilə gəlmişik, hesabat verməyə gəlmişik ki, Allah sizə rəhmət etsin, sizin o ruhunuz, sizin o əzimkarlığınız 31 il ərzində Azərbaycan xalqını əylməyə qoymadı. Azərbaycan xalqının sarsılmazlığını heç bir qüvvə poza bilmədi. Vətənimiz üçün, millətimiz üçün, xalqımız üçün canlarından keçdilər bunlar. Sülh, əminamanlıq üçün keçdilər canlarından bizlər üçün. Biz də onları hər dəqiqə, hər an anmağımıza hazırıq. Qeyd edək ki, bugün Azərbaycanın suverenliyi, istiqlaliyyəti və ərazi bütövlüyü uğrunda mübarizənin rəmzi olan 1990-cı il 20 yanvar hadisələrindən 31 il ötür.